Hər vaxtınız xeyir, mən Sahibə Nəzərova sizə hava haqqında məlumatı təqdim edirəm. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, ara bir tutulacağı əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim cənub-qərb küləyi əsəcək, havanın temperaturu gecə 0-2 dərəcə şaxta, gündüz 2-5 dərəcə isti olacaq. İndi isə bölgələrimizdə müşahidə olunacaq hava haqqında məlumatla tanış olun. Naxçıvan Muxtar Respublikasında əsasən yağmursuz hava olacaq, lakin gecə bəzi yerlərdə ara bir yağıntılı olacağı, qar yağacağı gözlənilir, qərb küləyi əsəcək. Havanın temperaturu gecə 5-10 dərəcə şaxta, gündüz 0-5 dərəcə şaxta olacaq. Qarabağ bölgəsində hava əsasən yağmursuz olacaq, bəzi rayonlarda ara bir duman olacaq, qərb küləyi əsəcək. Havanın temperaturu gecə 8-13 dərəcə şaxta, gündüz 0-5 dərəcə şaxta olacaq. Qərb bölgəsinə gəlincə, burada da əsasən yağmursuz hava olsa da, gecə bəzi yerlərdə ara bir yağıntılı olacağı, qar yağacağı ehtimalı var, qərb küləyi əsəcək. Havanın temperaturu gecə 3-8 dərəcə şaxta, gündüz 0-5 dərəcə isti olacaq. Mərkəzi Aran rayonlarında da əsasən yağmursuz hava olacaq. Bəzi rayonlarda ara bir duman müşahidə olunacaq, qərb küləyi əsəcək. Havanın temperaturu gecə 2-7 dərəcə şaxta, gündüz 0-5 dərəcə isti olacaq. Cənub bölgəmizdə də yağıntı olmayacaq, bəzi rayonlarda duman olacaq, şimal-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 0-5 dərəcə şaxta, gündüz 1-6 dərəcə isti olacaq. Şimal bölgəsində hava yağmursuz olacaq, duman gözlənilir, qərb küləyi bəzi şərq rayonlarında ara bir güclənəcək. Havanın temperaturu gecə 5-10 dərəcə şaxta, gündüz 4 dərəcə şaxtadan 1 dərəcəyə dək isti olacaq. Qərbi Azərbaycanda havanın dəyişkən buludlu olacağı, əsasən yağmursuz hava gözlənilir, mülayim şimal şərq küləyi əsəcək. Havanın temperaturu gecə 4-5 dərəcə şaxta, gündüz 2-4 dərəcə şaxta olacaq. Belə, siz hava haqqında məlumatla tanış oldunuz. Sağ olun. Salamat kalın.